Son günlər qalmaqallı açıqlamaları ilə diqqət çəkən aktrisa Pərvin Abiyeva sosial media hesabında yeni video paylaşıb. Onun videosu izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. Belə ki, aktrisa sosial media hesabında dəniz kənarında dostları ilə birlikdə əyləndiyi videonu paylaşıb. Onun videosu izləyicilər tərəfindən maraqla qarşılansa da bir çox izləyicilər onu tənqid və təhqir edib. Biz də sizlər üçün yepyeni videonu hazırlamışıq və sizlərə təqdim edirik. Görsən, bizdə də belə olur. Hoppa! Yani bu. Bizde necedi? Söyle. Sizde necedi? Bu.